Nasılsınız diyorum dostlar, hoş gördük. Bugün 3 Ağustos 2021 yıl, təxminən 04:30 radələrdir və Heydər Əliyev adına Beynəlxalq Hava Limanındayım. Nəsib olsa buradan gedirəm İstanbul'a, İstanbul'dan Antalya'ya. Məqsədim dincəlmək səfəri deyil. Dediğimiz kimi Türkiye'de yanımlar baş verir, insanlar zərərlər görürlər. İsteyirəm sadə bir müstəqil insan olarak, Azərbaycan Türkiye'si vətəndaşı olarak gedim oralara. Ola bilsin insanlara hər hansı bir formada faydam dəydi. Məncə kimisə dinləmək, dərdinə şərik olmaq, yükünü daşımaq, zərər çəkmiş insana təskiyə vermək belə kömək növlərindəndir. Bilmirəm hansı nəsib olacaq. Bəlkə də İstanbul'dan Antalya'ya gedəcəm. Oradan da başqa bir yerdə gedib dəstək olmağa çalışacağım. Görək başımıza nələr gələcək. Teşekkür ederim abi. Merhabalar, ben Murat. Bizler Hakan kardeşimle Türkiye'nin belirli illerinden buraya geldik. Agah kardeşim Azerbaycan'dan kalkıp buralara kadar gelip bizlerin bu yanan ormanlara, bizlerin yüreğine gerçekten bir su serpti. Ağayla 10 gündür neredeyse birlikteyiz. Biz çok memnun olduk sizi tanıdığımız için. Yangının ilk gününden bu yana neredeyse bana bakıyorsunuz. Her gün burada insanlara yardımcı oldunuz. Çok teşekkür ederiz. İyi güzel günler göreceğiz çocuklar. Motorları maviliklere süreceğiz.
güzel günler göreceğiz çocuklar. Motorları maviliklere süreceğiz. Güzel günler göreceğiz çocuklar. Motorları maviliklere süreceğiz. Biz siz necə deyə bir dövrdə yaşırıq ki, kütləvi informasiya vasitələri ilə, PR ilə və s. bir anda insanı çox böyük də eləyə bilərlər, kiçildə də bilərlər. Mən bir insan olaraq üzərimə düşən eləyirəm.